Mahmudlu Elinin ziyalı oğlu. İllərlə çalışdım vəzifələrdə. Hüquq fakültəsində oxuyan zaman Markus təqaidinə layiq görülmüşdüm. Elmə olan marağı həm də savadı. Fərqlənmə diplomu ilə bitirmişdi. Məktəbi qutaran gündən ağabala məsul vəzifələrdə işləmişdi. Naxçıvanda, Culfada, Sumqayıtda, Bakıda, Salyanda, prokurorluqda. İşləsə də fikri Qarabağdaydı. Qarabağın dərdi onu sarmışdı. Kreslo vəzifə hər zaman vardır. Qarabağ uğrunda savaş gedirsə, kənarda qalmaram, Qarabağlıyam. Mənim də köməyim dəysin vətənə. 92-ci ildən vida eylədi, kabinetinə, işinə əlvida dedi. Milli ordumuza daxil olaraq qərargah rəisi təyin edildi. Elə həmən gündən, həmən dəqiqədən işğalçı orduya divan eylədi. Böyük qəhrəmanlıqlar etdi ağabala. Kişi tək vuruşdu, qəhrəman oğul. Qırmızı bazar uğrunda Tux kəndində iki dəfə yara alsa da dönmədi. Bu vətənə canın fəda söylədi Mahmudlu Elinin qəhrəman oğlu. Füzulinin cəsur qəhrəman oğlu, səninlə fəxr edirik, qurur duyuruq. Vətən keşiyində dayandın mətin Mahmudlu Elinin ziyalı oğlu. Mahmudlu Elinin ziyalı oğlu.